Mənim ismim Şəxsad Kəmilov. Data gəliş tarixi Instagramda görəm mən, reklamaz boyunca. Data prosto oxşuda poli alandım. Gəndəkim başqaca. Dəstələrin dağımda oxşular bitti yaxşı. Üzümə bitti şans gücəyən. Kəyin oxşudakı balla bilən dostana münasibət təmiz. Özüm nə odasam, arxitektur dizaynda aynə qapız ötərik, nə odasamız? Şu vaxtı kəyin maaş qızı qararından, cəb içanın düzüləri, klinətlə gələrdən, avəcə çıxararından planla. Şuan qarab motivasiya alıb gəldim. Hazırca məncə bir də datadan başqa oxuş yox da qoyma. Əvəki şəxsat, quru, ilişədi. Hazır bittə indi oxuş bu ana, yaşlaşıqanda qoyma özümə. İstəyişan şükür şey yəndi. Bəzəm, nə odasam, okumayın, okumayın, bəzən nə odasam? Kəyin üzrəsində indi başlarız, oxuşa gəlir ki, istəyir, üzrəsində qalb ki, yəni xüsusiyyətləsində. Gəlb okuqan yaxşıdan, okuqan bəzən başqa çıq olab. Okuduçumuz zor, həm məhz üçün tərədələ, üçün məyənəməsini avtokat bilən 3D maksını öyrən tutmuş alırsın. Gələcəkdəki maksatım, yəni okuşunu davam etdirir.